keçmiş aparıcı Raci Əliyeva sosial mediyadakı paylaşımı ilə diqqət çəkib. Big Az xəbər verir ki, aparıcı Instagram hesabında yeni fotolarını paylaşıb. Qısa ətəklə çəkdirdiyi fotolarda Razinin yazdığı şərh diqqət çəkib. Belə ki, o paylaşımına kişi ilə görüşəndə ilk növbədə nəyə diqqət yetirirsiniz? Onun xarakterində hansı xüsusiyyət olmalıdır? Mənim üçün əsas mərhəmət, təmizkarlıq və səxavətdir. Suali ilə izləyicilərinə müraciət edib. Onun paylaşımı izləyicilərinin marağına səbəb olub.